Qarabağda inşa ediləcək peşə təhsili müəssisələrində yeni ixtisaslar tədris ediləcək, suvarma sistemlərinin qurulması, hava limanlarında iş və dronların təmiri üzrə kadrlar hazırlanacaq. Ənənəvi ixtisaslarla yanaşı bir neçə yeni ixtisas olacaq. Bu, kənd təsərrüfatında, suvarma istiqamətində yeni ixtisaslar olacaq. Hava limanlarında tələb olunan bir neçə ixtisas üzrə biz planlaşdırırıq ki, ixtisaslar olsun. Nəzərə alsaq ki, Qarabağda bir neçə beynəlxalq havalimanı olacaq. Eyni zamanda dronlar və dronların təmiri üzrə texnik ixtisasını hazırlamağı planlaşdırırıq və getdikcə daha çox biz IT, yəni ki, informasiya, kommunikasiya texnologiyaları istiqamətində yeni proqramları verməyi planlaşdırırıq.